Arsaq yoxsa ərsaq? Son günlər arsaq və ərsaq sözü ilə bağlı mübahisəli müzakirələrə qeydlərimizi əlavə edirik. Hər bir coğrafi, tarixi, siyasi adı müzakirə etməzdən öncə 5 məsələyə diqqət etmək lazımdır. 1. Coğrafi mövqeyi 2. Əhalinin tərkibi 3. Arxeoloji abidələr 4. Simvol və petroqramlar 5. Dilçilik izahı Arsaq, ərsaq adlanan ərazinin ilk öncə coğrafi xüsusiyyətlərinə baxaq. Arsaq əyaləti Qarabağın dağlıq hissəsini və Mil düzünün bir hissəsini əhatə etmişdir. Əyalətin ərazisi qərbdə Həkərə çayı və Qarabağ dağının ətəklərinə dək uzanırdı. Cənubda Araz çayına, şimalda isə Murov dağı qədər olan əraziləri əhatə edirdi. Cənub-qərbdə Arsaq vilayəti Sünik vilayəti ilə həmsərhəd idi. İnzibati baxımdan 12 kiçik inzibati vahidə bölünürdü. Əhalisinin tərkibinə nəzər salaq. Əyalətin əhalisini qarqarlar, utilər, hunlar, xəzərlər və barsillər təşkil edirdi. Qarabağ əhalisi antik dövrdə və orta əsrlər dövründə həmçinin kəngərli, ustaclı, rumlu, şanlı, qıpçaq, səlcuq, əfşar, qacar kimi türkmənşəli əhalidən ibarət olmuşdur. Arxeoloji abidələrinə baxaq. Bugünə qədər qeyd edilən coğrafiyada tapılan abidələr, silahlar, pullar, sənətkarlıq nümunələri, geyim və zinət əşyaları və digər maddi mənəvi əşyaların heç biri üzərində erməni dilində nə yazı, nə söz, nə də bir sənətkarlıq nümunəsi əldə edilib. Erməni alimləri də bunu isbat edə bilmirlər. Çünki bütün tapılan arxeoloji resursların üzərində qədim türklərə aid yazılar və sənətkarlıq nümunələri var. Simvol və Petroqramlar. Türk tayfalarının Alban dövlətinin idarə olunmasında onun mədəniyyətinin və memarlığının inkişafında danılmaz rolu olmuşdur. Ona görə də bir çox tarixçilər Alban memarlığından danışarkən Alban Türk memarlığı ifadəsini işlədirlər ki, bu da o dövrlə tam qanlı uyğunluq təşkil edir. Qafqaz Albaniyasının erkən və yetkin orta əsr xatirə plastikasında xristianlıqdan əvvəlki müəyyən dünya görüşü və simvolik təsəvvürlər əks olunmuşdur. Alban xaçdaşlarının obrazları bir çox əsrlər ərzində əvvəlcə dini simvolika stelalarının obrazlarında üzvi şəkildə çarpazlaşmış iki, sonra üç dinin təsiri altında təşəkkür etmişdi. Xaçdaşlarının bütün özümlülüyü, orijinallığı və erməni xaçkarlarından əsaslı fərqi də bundan irəli gəlir. Alban qəbir, xatirə və sərhəd stelalarının xaçdaşlarının yaranmasında göstərildiyi kimi üzərində dünyanın quruluşu haqqında təsəvvürlər xristianlıqdan əvvəlki türk stelalar olduğu sübut edilmişdi. Dilçilik izahı ilə bağlı 4 versiyanı sadalamaq olar. 1-ci versiya Arsaq və ya Ərsaq toponimi qədim türk tayfası olan Saqların adı ilə bağlıdır və İgid Saq, Ərsaq, Saq kişisi olaraq izah edilməkdədir. 2-ci versiya Qədim türklərdə ə hərfi olmamışdır. A, i hərfləri daha çox istifadə edilib. Ərəblərin bu əyaləti işğalından sonra bir çox yerlər ərəblərin tələffüs və ləhcəsinə uyğun olaraq ə hərfi ilə adlanmağa başlayıb. Armeniya, Ərməniyə Araz, Əraz, Arsaq, Ərsaq və s. 3-cü versiya Eramızdan əvvəl 123-88-ci illərdə 2-ci Mitradat Part adında böyük vilayət şəhərini saldırmış, onun tərkibində indiki Qarabağ torpaqlarını əhatə edən coğrafiyada imperiyanın banisi Arşakin şərəfinə Arsaq adında ərazi bölgəsini yaratmışdır. 4-cü versiya Toponimçilərin Dilçilərin, etimoloqların araşdırmalarına görə artsaq sözü türk dilində art, dağlıq ərazi kimi, saq isə burada yaşayan tayfaların ümumi adı kimi götürülür. Yəni, dağlıq ərazi saqları adlanmışdır. Erməni tarixçisi Adons yazır. Qarabağ heç zaman erməni mədəniyyətinin mərkəzinə çevrilməmişdi. Artsaq həmişə erməni nüfuz dairəsindən kənarda olmuşdur.